Sabahınız xeyir olsun, xoş gördük hər birinizi, əziz təmaşaçılar. Onların küsürlüyü də oxuduqları mahnıların ömrü qədərdir. Buradan küsürlər, oradan yeni mahnı oxuyurlar və dərhal hər şeyi yaddan çıxartırlar. Amma biz unutmuruq, arxivimiz də öz yerində. Gəldik ki, onların yaddaşını təzələyək və sizə yeni-yeni xəbərlər çatdıraq. Əgər hazırsınızsa, əziz təmaşaçılar, onda biz də hazırıq. Başladıq. İllərin gizli qalan savaşı. Sən onda div idin, sən niyə qarışqa ilə savaşırdın ki, qarışqa gəlb div olub sənə ayaqlasın. Səni görəcəksən, necə siləcəm bu aləmdə. Şov-biznesdə saqqal toxuşması. Dedi, yoxsa amiksən, düzü demirsən, Faiq ağayıb gətirir. İfaçıların çoxusu təmbəldir. Nə öz bədənlərinə fikir verirlər. Nə sənəti var, nə bir şey, nə oxumağı var, nə musiqi zövqü var. Çoxu bədxax paxıl, üzdə can-can deyənlər, arxada ağzın əyər. Bizində yırtıq əmələ gəlib, menisk yırtığı. Və onu müalicə eləmək lazımdır, nəinki müalicə, ona əməliyyat eləmək lazımdır. Fikirləşirəm ki, bu olacaqdı, oldu. Peşmançılıq hissi keçirmirəm. Yəni, yaş öz sözünü deyirəm. Səni boğaram, Cavid. Boğaram səni. Kəmalə öz saçı deyilmiş, cəmatı anladıbdır Kəmalə. Rəfiqələrim heç inanmadılar da, yəni. Fransa məhsullarıdır. Bunu alandan sonra özləri gözlər ki, doğrudan da qalıcılıq, əsas qalıcılıqdır. Mən Xar Bilbil adlı bir butik açmalıyam, fabrika yaratmalıyam. Sayca 4-cü olan Yasamal filialının açılışını qeyd edir. Dilarə Kazımova eşqə düşdü. Çox sevirəm. Tez insandır. Özdə o türklər demişkən, nə mutlu bizə ki, bizi bəyənib. Ya, məndə heç bir problem yoxdur. Mən yemək bişirə də bilirəm. Sən beni tanıdın mı? Hayır. Şu olsaydım çok şor göz olardı. Kalbi yanık, çeke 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 senden. Dilarə Kazımova eşqə düşdü. Çok sevirəm. Kamera önündə çəkinmədən sevgisini dilə gətirdi. Ona baxırsan üçün. Onun gözləri necə, çox gözəl rəngdədir onun gözləri. Bəs görəsən, cəsarətli Dilarənin sevgi oxları kimə tuşlanıb? Mən Rüstəmi çox sevirdim. Hansı məşhurun sevgisi Dilarənin ağlını başından aldı? Mən çox xoşbəxtəm səninlə. Şov-biznesdə yeni cütlüyün olacağı xəbərinə elə tezəcə sevinmişdik ki, Dilarə və Rüstəmin yalnız klip üçün bir araya gəldiyi ortaya çıxdı. Mən çox xoşbəxtəm səninlə, toxunan da mənə incə əllərinlə, zaman donur ömür anlarında. Romantik bir hekayə biz tanışırıq və mən çox şad edim ona bir yedə onu və çox gözəl partnördür. Axı sən mənim sağlam nəfəsim, mən çox xoşbəxtəm səninlə. Mən çox sevdim və yenə də ondan işləməyə razı olardım çox. Gözəl müğənnidir, gözəl səsi var, talantı var, aktrisa kimi də çox əladır, işləmək rahat oldu. Yeni Zeytun Bağları klipini ifaçı həm media əhlinə, həm də ki şov-biznesin sayılıb seçilənlərinə təqdim etdi. Ürəyi hansı rejissorla işləmək istəyirsə, ürəyin o zirvəsi var ikən, filan kəslə işləyir, nə bilim, Tarantino ilə işləyir, düz ona klip çəkmir, amma məsələn, kino ola bilər. İnşallah ki, onlara gəlsin, çıxsın. Mən sadəcə Dilarənin özünü çox sevdiyim üçün, onun çox fərqli səs tembri olduğu üçün onu sevirəm və ona qulaq asmaq istəyirəm. Bu klip ona daha bir güc versin ki, başqa bir layihələrdə iştirak eləsin. Klipə baxandan sonra insan yenidən sevmək istədi, o qədər duyğusallıq yaratdı ki. Sən demə, Dilarə və Rüstəmi bir-birinə tək biz yox, əməkdar artistimiz Elza Seyidcihan da yaraşdırıb.
Rüstəmlə Dilarə o qədər bir-birlərinə burada yaraşırlar ki, mən hətta ürəyimdən keçdi ki, onlar evlənsinlər. Görüşəndə biz Zeytun bağlarında. Dilarəni ümumiyyətlə mən sevirəm, səmimi bir qızdır, olduğu kimidir. Əslində mən Dilarəni bəyənirəm, yəni bəyəndiyim ifaçılardan biridir. Gələn qonaqlar təqdim olunan klipə təriflər yağdırsalar da, həmkarım İlqar Mikayloğlunun verdiyi cavab bizi əməlli başlı çaşbaş saldı. Mən heç nə deyə bilmərəm, mən ümumiyyətlə görməmişəm onu, ona görə də konkret bir fikir söyləməyə çox çətindir. Təqdimatına təşrif buyurduğu müğənnini nəinki tanımadı, ifalarından belə xəbərsiz olduğunu açıqladı. Yox, qulaq asmamışam, düzün deyirəm. Təəssüf olsun, yox. Dilarənin gecəsində Elnarə yeni imici ilə diqqətləri öz üzərinə cəlb elədi. İş qadını obrazı. Məndə heç vaxt tam olmur da, yəni orta. Dilarənin bar verən sənət ağacından xəbər verdik. İndi bu bağdan kimə nə pay düşəcəyini isə zaman göstərəcək. Sağlam Diş Stomatoloji Klinikasının növbəti 4-cü filialının açılışı oldu. Bakıxanov filialı fəaliyyətə başlayan Sağlam Diş bugün həm 10 illik yubileyini, həm də sayca 4-cü olan Yasamal filialının açılışını qeyd edir. Son vaxtlar dəbdə olan Hollywood gülüşünü sizlərə məhz Sağlam Dişin peşəkar stomatoloqları təqdim edəcək. Klinikamızda 3D, 2D tomografik rentgen aparatları hamısından təhsil olunub. Xalqımız üçün necə deyib sizə, keyfiyyətli xidmət anlayışını, peşəkarlığı, zəmanəti və uyğun ödəmə şərtlərini hamısını bir araya gətirdi. Klinikanın əsas özəlliyi isə ortodontiya mərkəzi kimi fəaliyyət göstərməsidir. Burada olan müayinə otaqlarının sayı çox bir hissəsi ortodontiya mərkəzi üçün ayrılmışdır. Əslində, ən çox bəyəndim buranı, gəzdim. Xeyirli uğurlu olsun. Hər zaman qoy dişləriniz sağlam dişlə sağlam olsun. Mən də təbriklərə qoşuluram. Təbii ki, xeyirli olsun deyirəm. Siz də sağlam dişlərə və gözəl təbəssümə sahib olmaq istəyirsinizsə, yolunuzu mütləq yeni ünvanda açılmış Sağlam Diş Klinikasından salın. Zamiq Hüseynovdan onlara irad. İfaçıların çoxusu tənbəldir. Hüseynov kimləri tənbəllikdə günahlandırdı? Zamiq gənc həmkarlarını şov meydanda görməyib məyusluq yaşadı. Gənc ifaçılara gedib sual verirlər ki, Zamiq belə dedi, amma mən tam səmimi deyirəm ki, ifaçıların çoxusu tənbəldir. Heç kimdə yeni mahnı oxumaq istəyir, nə öz bədənlərinə fikir verirlər ki, mən səhnə adamıyam, səhnədə yaxşı görsən. Bəyənə yeni klip çəkirlər, yəni ki, 1, 2, 3 bəlkə də belə adamları çıxmaq şərti ilə. Hamısı çox tənbəldir. Kamera qarşısında sinəsinə döydü. Ya kim istəməz ki, oxşasın? Əlbəttə ki, bu maraqlı. Zamiq öyündükcə öyündü. Mən yaxşı nimunəyəm, doğrudan da nə mənada. Həm idmanla, həm gündəlik həyat tərzimlə. Və o, necə deyərlər, pis vərdişlərdən uzaqam. Ya kim istəməz ki, oxşasın? Əlbəttə ki, bu maraqlı. Say seçmə məşhurları bəyənən ifaçı, heç bilirsiniz avtomobilində kimlərə qulaq asır? Maşınımda da, evdə də hər janrda musiqilərə qulaq asıram. Ehtiram Hüseynova isə Zamiq digər xanəndələrdən bax belə seçdi. Gənc ifaçılar, muğamçılar çoxdur, amma mənim üçün ehtiramın başqa bir yeri var. Mən bilmirəm, mən tembr vurğuluyam. Muğamda o səsdəki o xışıltı, bu barxıtlar olanda nəfəsdə, mən onu vurğunuyam. Və ehtiram muğamı oxuyanda yəni istədiyim o hamısını yəni yer qoymur da, hamısını çox yaxşı təqdim edir və onların hamısına toxunur. Bu yaxınlarda seçilən ulduz yaradıcılığında daha bir ilkə imza atdı. Klip çəkildi, klipin rejissoru özümə.
Zamiq ilk dəfə yeni klipində rejissorluq edəcək. Bəli, bəli. Və çox romantik bir klipdir. Yaxın günlərdə bunu sizə təqdim edəcəm. Mahnının adı Var Ol adlanır mahnının adı. Musiqisi mənə aiddir. Sözləri İsmail Əsədova aiddir. Samir Şirinov aranjumançısı. Bütün bu açıqlamaları isə prestijli məşhur Dım Gənclər Təşkilatının keçirtdiyi ölkənin ən böyük və peşəkar yeganə gözəllik yarışması Miss və Mr. National Azərbaycanın final gecəsində etdi. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, onların dəstəyi ilə Adım Gənclər Təşkilatı Miss Mr. National Azərbaycan yarışmasını keçirdi və bizə 746 nəfər müraciət eləmişdi. Biz onlardan sadəcə 20-sini seçdik, 10 bəy, 10 xanım. Final gecəsində 10 qız, 10 oğlan olmaqla 20 iştirakçı yarışıb. Finalçılar modelyer Kübra Nuriyevanın etnikə, türk dizayneri Gülər Baysalın çimərlik geyimləri kolleksiyası və Ukraynalı dizayner Katerina Lukashikın məxsus olaraq yarışma üçün hazırladığı kolleksiyaları təqdim ediblər. Yarışmanın mükafat fondu 10 min AZN təşkil edib. Çətin bir seçim olacaq, çünki ciddi iddialı gənclərimiz var və onların da fəaliyyətini bundan sonra da biz dəstəkləmək niyyətindəyik. Biz də yarışmada qalib olan gənclərimizi təbrik edib keçirik sıradakı sujetimizə. Şokolad sevərlərə müjdə. Şəhərimizdə Xarı Bülbül adlı şokolad butiki açıldı. Bakımız üçün, ölkəmiz üçün ən gözəl məkanlardan biri. Bravo! Yerli şokolad brendi olan Xarı Bülbül tanınmış ekstransız Nuridə Qurbanovaya məxsusdur. Şveçariyada olanda orada bir şokolad daddım. Bu dad mən çox mənim xoşuma gəldi. Orada düşündüm ki, mən Xarı Bülbül adlı bir butik açmalıyam, fabrika yaratmalıyam. Texnologumuz Şveçariyadan olmana baxmayaraq 60% bunların içinin tərkiblərini mənim düşüncələrimə, istəklərimə görə hazırlayıblar. Şirinyat sevən məşhurlardan kimi desəydin, Xarı Bülbüldə idi. Burada təamlar da gözəl şirindir. Nuridə xanım, ürəkdən təbrik eləyirəm. Təbrik eləyirəm, xeyir uğur olsun. Əlbəttə ki, çox sevinirəm. Hər kəsin sevimlisinə çevriləcək. Əlbəttə ki, dadını baxacaq. Həqiqətən də dadlıdır. Odur ki, ağız dadınızı dəyişmək istəyirsinizsə, yolunuzu Xarı Bülbül şokolad butikindən salın. Titiz insandır. Özdə o türklər demişkən, nə mutlu bizə ki, bizi bəyənib. Ya, məndə heç bir problem yoxdur, mən yemək pişirə də bilirəm. Dizində yırtıq əmələ gəlib, menisk yırtıq və onu müalicə eləmək lazımdır. Nəinki müalicə, onu əməliyyat eləmək lazımdır. Şov biznesdə saqqal toxuşması. Dedi, yox, Zamiq, sən düzü demirsən, Faiq ağaya gətirib. Kəmali öz saçı deyilmiş, cəmatı alladıbdır Kəmali. Rəfiqələrim heç inanmadılar da, yəni. Mən sən, Türk ulduzu Seda Sayan Azərbaycan şov biznesindən iki nəfəri qaraladı. Yanıyorum söndür elimi, çıktı ateşimin grilimi. Görəsən başına taliyə quşu qonub, Türk şov biznesinə girməyə hazırlaşan o iki ifaçı kimdir? Yəqin ki, hamınıza o iki bəyin kimliyi maraqlı gəldi. Elədirsə, diqqət ekrana. Abla, seni seviyoruz. Seda Sayanın təklifi bu yaxın günlərdə biz onların menedjeri bizə zəng eləmişdi. Biz menedjerinə əlaqə saxlayıb danışdıq.
Türkiyədə şov kanalında çox tanınmış bir verilişi var. Ora bizi dəvət elədi. Titiz insandı. Özdə o türklər demişkən nə mutlu bizə ki, bizi bəyənib, xoşu gəlib, bizdən dinləyib. Aysel Nazim, o Türkiyəyə səfərlər eləyir tez-tez, orada özünün işbirliyi var. Orada media nümayəndələri ilə görüşəndə bizi təqdim eləyib. Orada çox maraqla qarşılanıb RS qardaşları. Ay RS, oxumağınızı bildik. Deyin görək, mətbəxlə aranız necədir? Axı Seda sizi yeməkdəyiz verilişinə dəvət edib. Sen adamı nasıl korkutmuşsun şurada konuşamıyor ya? Aşkım konuş, dök içindekileri, sonra konuşuruz seninle. Ya məndə heç bir problem yoxdur. Mən yemək bişirə də bilirəm. Belə bizim Azərbaycanda da yemək proqramlarında olmuşuq. Ən az bir iki proqramda olmuşuq. Yəni istedadımı göstərmişəm orada. Yəni musiqi ilə bərabər musiqi qədər də yemək bişirməyim var. Əslində Seda Sayanla biz bir layihədə iştirak edə bilsək, bir mahnını səsləndirə bilsək, mənə elə gəlir ki, bizi artıq Türkiyədə saxlayacaqlar, bura gəlməyə qoymayacaqlar. Çünki orada rock musiqisinə yanaşma təmiz fərqlidir, başqa cürdür. Səfər üstü olan qardaşlar yeni mahnı da yazdırıb. Onlar bu dəfə Krifey sənətkar canlı əfsanə Zeynəb Xanlarovanın repertuarından oxuyacaqlar. Gəlməzdim, sənə baxıb gülməzdim, mən heç belə bilməzdim, sevdiyim olun ya. Daha bir özəl xəbər, RS-ə üçüncü şəxs də gəlir, özü də o qədər məşhurdur ki. İndi bir növbəti eksklüziv mahnımız da var ki, onu da deməli Zaur Bəxşəliyev fikri ilə Eşk oduna yanmaz idim, nədən indi alışdım, yandım. Zeynəb Xanlarovanın Aldada Bildin mahnısını Emin Sabitoğlunun bəstəsi olan Zaur Bəxşəliyevin fikri təklifi ilə və özünün də ifası ilə onu artıq aranjman eləmişik. Sahil idi, dəniz oldum, mənə candan əziz oldum. Görüşünə gəlməz idim, sənə baxıb gülməz idim, səni heç belə bilməz idim, sevdiyim oldum ya. Biz sizə onların yeni duetini təqdim etdik. O ki, qaldı Seda Sayanla yeməkdəyiz verilişinə, çox keçməz onda görüntülərini biz ATV mağazına onlarla da görərsiniz. Ətir dünyasında daha bir brand Hill. Yaxınlaşsınlar da huzurda. Xeyirli uğurlu olsun deyirik. Hill brendi məşhur aktyor Nicat Rəhimova məxsusdur. Bizim parfümlər, Hill parfümü Fransa ətirləridir, Fransa məhsullarıdır. Bunu alandan sonra özləri gözləyir ki, doğrudan da qalıcılıq, əsas qalıcılıqdır parfümdür. Yəni, onları görəcəklər. Nicatın bu təmtəraqlı açılışına həm həmkarları, həm də şu əhli yığışdı. Daimi müştəriləri olacaq, yəqin ki, olacaq da. Parfümü sevməyən insan yoxdur. Nicatı təbrik eləyəm. Gözəl bir məkandır, şəhərin tam mərkəzində. Əsas odur, bizə görə maraqlı ətirlər var, yoxdur. 100%. Nicat mənim çox sevdiyim dostumdur. 4 ildir Nicat mənə duxu söz verib, yəqin bu günü gözləyirdi. Odur ki, əsl fransız ətiri olan Hill-dən siz də istifadə edin, peşman olmarsınız. Aksana Rəsulova məcburən cərrah masasına uzanacaq. Əməliyyat olmalıyım, bəli. Əməliyyat olmalıyım, bəli. Rəqqasənin səhhətində görəsən nələr yaşanır? Dizində yırtıq əmələ gəlib, minisk yırtıqı və onu müalicə eləmək lazımdır. Nəinki müalicə, ona əməliyyat eləmək lazımdır. Menisk deyirlər, razırıq meniska, o peşəkar idmançılarda, peşəkar futbolçularda və peşəkar rəqqaslarda belə bir problem, yəni illər boyu gəlir.
Bu əməliyyat Rəsulovanın gözünü yaman qorxudub. Sadəcə onu təmizləmək lazımdır oradan. Sadəcə mən nəyinki qorxuram, ona görə qorxuram ki, fəsadə ola bilər. Amma deyilənə görə olur fəsadə, deyilənə görə olmur, yəni biraz ona qorxuram. Oksananın dizindəki ağrılar kəskin olsa da, o dişini sıxıb bir təhər dözür. Deyir ki, əsas həkim bıçağının altına uzanmayım. Amma mən o əməliyyatdan qaçıram yəni, və çalışıram ki, başqa-başqa yəni, istiqamətdə müalicələr alım ki, bəlkə mən o qaçacağım. Oynayan yerdə əziyyət verir. Oynayan yerdə yox, oturub duran yerdə əziyyət verir. Oksananın dizindəki bu xəstəliyi isə səndə mə irsidir. Valideynlərimin problemləri var idi oynaqlarında, mənim də problemim var idi dizimdə bildiyinizə görə. Rəsulovanı ayaq üstə saxlamışkən, körpə oğlu Osman da xəbər alırıq. Bir yaşı var, artıq yəni bir yaş bir ay olacaq. Natavan kimi o da övladının üzünü mediadan gizli saxlayır. Görəsən Rəsulova oğlunun nə vaxt üzə çıxaracaq? Yox, görsətməyə deyəndə ki, görsətmirəm, hələ ki mətbuata istəmirəm, ailəm nəsə yəni icazə vermir, amma yəni vaxtına gələr, indi o sonra uşağımızı indiki uşaqlar 3 yaşından Instagram səhifələr açırlar. Sən birdən gördün ki, özü açdı, yəni başladı. Çıx güzelim, çıx ortaya çıx. Aşktan saklan. Mutluluğun formülü çok açık. Bir sen, bir ben, bir de bebek. Başı övladına və səhhətinə qarışan rəqqasə elə bilməyin ki, yaradıcı işlərinə ara verib. Aktrisa kimi filmlərdə rol alan Oksana yepyeni filmlə qarşınıza gəlir. Nə bomba gəlir Vüqar. Nə bombası? Sevgi romanı bombası, melodrama. Artıq film çəkilişi bitdi, montaj gedir və ya bu ilin sonunda, ya gələn ilin əvvəlində gözəl romantik melodrama gəlir. Baş rollarda Şəhriyar Əbilov və mən. Amma belə olsa nəyəsə oxşayar. Nə deyirik, çox keçməz, həm filmin, həm də körpə Osmanın görüntülərinə də elə bizdə şahid olarsınız. Şov biznesdə saqqal toxuşması. Bu mövzu gündəmi yaman alovlandıracaq. Zamiq Hüseynovun saqqalı səhnəyə ilk dəfə mən gətirmişəm açıqlaması bütün oxları xalq artisti Faiq Ağayeva çevirdi. Yazılmayan deyilməyən qalmadı. F.A. sussa da mövzuya digər. Saqqalı olub sözünü keçirməyə çalışan məşhur qoşuldu. Bıx saxlamışam, nəyə görə bıx saxlamışam? Mən belə özümə kənardan baxdım ki, mənə belə yaraşır. Bəstəhkər müğənni Ceyhun Qala onlar arasında kimi seçdi? Azərbaycan şov biznesində bütün geyim tərzi ilə müasirliyi gətirən Respublikamızın xalq artisti Faiq Ağayev oldu. Faiq müəllim bir neçə il bundan öncə etmişdi. 5 ildən sonra gəldi Zamiq Hüseynov. Hər açıqlaması olay olan Ceyhun həftəyə saqqal mövzusu ilə damğa vurdu. Kim gətirib bu dəbləri? Bu gəldi Faiq Ağayevdən başladı. Faiq Ağayevin fanatları baxdı, dedi, yox Zamiq, sən düzü demirsən, Faiq Ağayev gətirib. O deyə bilər. Onun ixtiyarı çatır, o öz mövqeyini bildirə bilər, o sərbəzdir. Bizə danışmağa görə adam baş kəsmirlər. Mən deyə bilərəm ki, Azərbaycana ilk dəfə klassik geyimi mən gətirmişəm. Amma tamaşaçı baxar, deyir, yox, Ədalət Şükürov gətirir. Sən səhv deyirsən. Ona görə efirdə çıxış eləyəndə bir tərəfli çıxış eləmək lazım deyil. Səhnəyə saqqalı Faiq Ağayev gətirdiyini desə də, Zamiqin də çiynini yerə vurmadı. Zamiq bütün müğənnilərin xeyrində, şərində iştirak eləyən insandır. O saqqal da saxlasa, qulağına sırğa da taxsa, yenə də o Zamiqdir. Çünki biz onu çox istəyirik. Niyə görə? Çünki gəlir, dostlarımın işinə yarayır. İnsan kimi özünün hörməti varsa, saqqaldır, sırğadır, septdir, odur, budur, bunlar hamısı boş şeylər, mənim üçün boşdur.
Bu saqqal mövzusu görünür hələ çox saqqallı məşhurları dilə gətirəcək. Mövzuya vergül qoyub keçirik başı bəlalı Ceyhunun Instagramda yaşadığı tükürpədici olaya. Instagramda direktə görürəm ki, bir dənə qız yazır, bir gördüm mənə çox yazır və bir gündə gördüm direktə yazıb ki, sənə görə mən özümü, sən mənə cavab verməsən, mən özümü öldürəcəm. Belə əlində belə bıçaq tutub, belə qolunu belə tutub, əlində bıçaq çəkib mənə göndərib. Bu təhdid dolu eşq mesajı qalanı yaman qorxuya saldı. Birinci qorxdum. Gördüm, yox, belə ciddiyə gedir, yazdım ki, adam heç vaxt öz sevgisinə görə adam özünü öldürən, özünə qəsd eləyən mən görməmişəm. Ceyhunu görmək və yaxud da ki, Azərbaycan müğənnisinin ən pikdə olan müğənnini görmək nədir? Gidib blokun ağzında duracaqsan, çıxanda görəcəksən də, axranla gəzmirəm bəzi müğənnilər kimi. Müxtəlif sevgilər görən ifaçı sevgisini dilə gətirə bilməyənlərdəndir. Biraz qürurlu kişilər öz sevgilərini sırazı həmən dəqiqə, elə bir ki, bəydir, qürurlu, həmən dəqiqə etiraf etmir. 2 dəqiqədən bir, balaşqa, canım, dovşanım, ürəyim, mənim zəhləm gedir el adamdan. Bəlkə də mən öz sevgimi mahnılarımda göstərirəm, ürəyimi ki, qoyuram bir mahnıya. Üzə-üzə gəlib, çıxdıq Ceyhunun romantik tərəfi. Kəmalənin bu addımı bütün mediaya səs saldı. Privanın uzun saçlarını hər kəsin önündə kəsməsi təəccüb doğurdu. Məsələ elə yenicə savuşmağa başlamışdı ki, aparıcı Ruslan Ağayev bu açıqlamaları ilə Kəmalənin yalanının üstünü açdı. Kəmalə öz saçı deyilmiş, cəmatı anladıbdır Kəmalə. Pirivanın qaçı ilə kəsdiyi saç yox, parik olduğunu dedi. Kəmalə gəyib parikini kəsir. Siz gəyib yoxlayarsınız Kəmalənin saçından da görünür. Öz saçıdır yoxsa... Kəmalə ya bugün bizi aldadır, ya da o videoda bizi aldadırdı Kəmalə. Ruslanın sözləri ilə kifayətlənmədik. Mikrofonumuzu götürüb üz tutduq Kəmaləyə. Hey Kəmalə, de görək deyilənlər doğrudurmu? Rəfiqələrim heç inanmadılar da, yəni onları inandıra da bilmədim. Həmən dillər ki, mən yığıram sənə, saçımı dar çıxar. Bəli, parik idi. Bütün bunlar Azad Azərbaycanda yayımlanan Azərbaycanın səsi bala yarışmasının çəkiliş zamanı yaşandı.
qısırları çox oldu. Sözsüz ki, biz onları məşqdə bacardığımız qədər. Çünki bizim vaxtımız azdır. Bizdə o qədər vaxt yoxdur ki, bu uşaqların, necə deyərlər, bütünlüklə formalaşdırıb səhnəyə çıxardı. Hancı balat yolcu, şimdi getdi insan yolcu. Onlardan həyəcan bizdə çox olur. Mən bir dənə baxsaz, görərsiniz ki, onları oxuduqca mən iki yerimdə oturmuram, ki, onlarla bir yerdə oxuyuram demək olar ki. Tutti di conoscerla, stella di vivo splendor. Yaxşı, bəs görəsən balaca fidanlar arasında favorit kimdir? Yüzündə maskesi ilə gülümsüyor hafifçe. Favoritlərim var, bəli. Balaca boy bizim mətləb də səhvləmirəm sadə. Balaca boy belə qıvrımbaş, buzbaş mənim kimi. Hər şey yolunda. Ad çəkmək istəmirəm. Niyə görə? Çünki ad çəkmək çox asandır. 3 nəfərin, 2 nəfərin adını deyim, amma digərlərinin axı qəlbi qırılacaq. Onlar uşaqdır. Böyüklər olsaydı, rahat deyirdi, gedirdi ki, filan kəs, filan kəs, filan kəs. Onlar balacadır. Onların qəlbini qırmaq əvəzində mənə gəl stimul vermək lazım ki, getsinlər, daha çox üzərlərində çalışsınlar, daha iddialı olsunlar. Heç zorla tapılmaz ona axtarsa da insan. Odur ki, gözünüz hər şənbə saat 15:00-da ATV-də olsun. Azərbaycanın səsi bala yarışmasının iştirakçılarının taleyi sizin əlinizdədir. İllərin gizli qalan savaşı. Sən onda div idin, sən niyə qarışqa ilə savaşırdın ki, qarışqa gəlib div olub sənə ayaqlasın. Səni görəcəksən necə siləcəm bu aləmdə. Sən beni tanıdın mı? Hayır. Şu olsaydım çok şor göz olardı. Kalbim yanık, çeke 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 senden. Bu xanım Bakıya gələr gəlməz soyuğu gətirdi. Amma onun açıqlamaları həmişə özü kimi isti və istiqanlı olur. Günel, xoş gəldin. Sən bəs niyə belə lüt gəlmişsən, yaxşı? Mən incəsənət qurban tələb verilir, amma sən altdan üstdən geyinmişsən, maşallah. Geyinmişəm, amma üşüyürəm. Haqqədən Bakının zaten soyuğu və küləyindən yoxdur. Metrodan çıxdım mən də birə. Sualıma cavab ver, metroda gediş haqqı nə qədər idi? Nə qədər pul ödədin? Deyəsən 2 manat. Sən mənim 33 sualıma cavab verəcəksən. 33? 3 dəqiqə ərzində. Yaxşı. Realda çatdıra biləcəksən. İnşallah. Udursam da canın sağ olsun. Mərc yerinə yetirəcəksən. Okutup ütləsək, üzülür mi? Ən bahalı ayaqqabının qiyməti? 1000 neçə dollar. Ən çox nədən qorxusan? Nədən şimşəksən? Əsəbləşəndə nə rəngdə olursan? Qırmızı. Qırmızı. Üzdə dərin qırışlar, yoxsa ürəkdə dərin yaralar? Ürəkdə dərin yaralar. Ən zəif yerin? Ailəm. Həbs olunmusan? Yox. Yalandır. Ağlındakı ideal kişi obrazı? Karizmatik. Kim? Kimi bənzədə bilərsin? Kimi deyə bilmər? Ya, hayalimdəki bir adam var. Sprişki qəbul edirsənmi? Duruma görə. Duruma görə. İnstagramdakı hansı koment səni cin atına mindirib? Burnunu niyə belə eləmsən? Kiməsə səhv nömrə vermişsən, düzünü de. Nömrə verməmişəm, qardaşımın nömrəsi. Təbii gözəllik yoxsa plastik əməliyyatlar? Təbii ki də təbii gözəllik. Günəldən yaxşı gəlin çıxar yoxsa baldız? Valla mən baldızlıq eləmirəm, bacılıq eləyirəm, amma gəlin, yəni iyidir əlavə. Aylıq gəliri nə qədərdir? Yəni baxır soya. Kasıb ər yoxsa pullu sevgili? Ya fakir də sevə bilir ya. Lahmacun yoxsa düşbərə? Düşbərə. Ezi Seycahan şeirləri yoxsa xatımın parodiyaları? Qulaq asmamışam, bilmirəm. Onda heç biri? Heç biri. Üzeyir Mehzadə yoxsa Rəhim Rəhimlik? Tabii ki də Üzeyir. Rəhimlə anlaşamıyorum, ulduzlarım barışmır. Aha. Hələ ki, özdəki bizim yerimizdir. Fanatınla sevgili olardı. Ola bilər. Beni sevməsi çox önəmlidir. Sevsə sevərsən. Sevsin beni. Sonuncu dəfə nə vaxt ağlamısan? Yaxın tarixlərdə bir adam var oxuyanda. Həyatın son günü olsaydı nə ilə məşğul olardın? Ailəmlə keçirərdim. Xəyanəti bağışlayırsan mı? Xeyir. Səhnəmizdə neçə dənə Günel var? Azəri qızı Günel bir dənədir. Hoppa. Cümlələri tamamlamalısan indi. Alma Günelin ahını. Çıxar ahəstə ahəstə. Qadınlar gözlərini rəniyədə ağızlarını açırlar ona görə ki...
nəyə görə ki, bilmirəm. Sən də onu artıq. Durdu oradan yaxanda ağzımız açıq. Niyə açırıq, onu da bilmirəm. Deyirlər, eşdə bəxti gətirməyənin. Qumarda qazanıyormuş qarba. Ya da qumarda qazanan deyəsən, eşdə elə bir şey idi deyə. Falçıya getmişdim ona görə ki. Bəxtim açdıra. Getmişdi deməli. Bu yaşına qədər hələ də eləməmişəm. İhanət etməmişəm kimsəyə. Türkiyədə İbrahim Tatlısəs, Azərbaycanda isə? Yoxdur. Depressiyada olanda mən? Sadəcə yatağıma girib uyumayı tərcih edirəm. Depressiyondayım. Keçən günlərimi qaytaraydılar. Gələn günlərimi qurban verərdim. Orada? Verməyərdim mən şədə. İlahi ədalət var dediyin o an... Var i̇şte o an ilahi ədalət vardır əlbət. Mən kişi olsaydım? Kişi olsaydım, çox şor göz olardım. Doğrudan. Vay, vay, vay. Günel, burada vaxt bitib. Mən uddum, sən uddusdun. Şəkil çəkməklə aran necədir? Çox sevərəm. 5 nəfəri şəklini çəkəsən öz əllərində. Şəklimi çəkə-çəkə hərdən, gözlərini çəkə-çəkə məndən, qalbim yanır, çəkə-çəkə-çəkə səndən. Sən öz əllərinə şəkil çəkəcəksən. Öz əlimlə mis ki... Yox, halvaymış şəkil. Onlar sənin qarşında dayanıb, sənə poz verəcəklər, belə bilirdin. Seçmək istəyirəm. Olar bu şəklin çəkək. Seni çəkə bilir miyim? Ən kolayı budur. Görürsən səni. Ola bilər. Yaxşı da, sirsənməsən, gəl görün bir. Didam, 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 didam. Sənsiz nərə, nərə gidəm oy. Yusuf, tamam, hərəkət etmə, tamam mı? Yazı yazıyorum, yazıyorum. Bir kənara yazı. Aa, nə gözəl çəkirsən, amma elə bir qız uşağı çəkdiniz sən. Yox, oğlan, amma qız gözəldir axı, qızda, oğlanda qız gözəlliyi var. Hər şeyi unutur, unutma, hər şeyi. Xanım olar sizi, siz uşağın anasısınız da, düzdür. Oxşuyur, bu sizin oğlunuzdur. Küçüktüm, büyüdüm çox. Biraz bənziyir amma, biraz oxşuyur. Biraz oxşuyur. Yandım el adım, kini ki yandık, her seviyorumlara bile inandım. Darım, bak bu kızlar. Kızlar bir dakika dayandık, hiç ara gitmeyin. Bir dakika olay. Olar şeklinizi çeker. Hara telesinler. Sen nereden çıktın? Ha, yaxşı onda gelin. Ha, yaxşı. Hala. Hala, hala, hala kaçır. Bu nedir? İnsanlar senden niye kaçır? Ben bilim ya, niye kaçırsınız? Bugün... Şəklinizi çəkə bilərik. Çəkə bilirsiniz. Türk müsün? Ah, nə qədər güzəl, gəl, koş. Sanki bir bəndim yeryüzündə. Sən beni tanıdın mı? Hayır. Sənsin, hayır. Kaç yaşındasın sən? 14. Günel diye bir kız tanıyor musun? Hani İbrahim Tatlıses meşhur etmişti. Didem, Didem diye şarkısı vardı, biliyor musun? Geldim. Bilmiyor musun? Tabii 14 yaşındasın. Nereden bileceksin? Geç şuraya. Sen beni rezil ettin zaten. Bence sus. Siz onu tanımadığınıza göre indi şekli bizi pis çekecek. Esabli. Hayır hayır. Biraz burnunu fazla büyük yapmış olabilir. Gel gel. Bak bakayım. Benzemiş mi birazcık? Hayır. Benze. Diye diye kabul edirsiniz. Kabullendi. Bu size benzer mi? Beğendiniz mi? Beğenmediniz mi? Olmadı. Ya ressam, ressam değilim ben. Olmadı. Beğenmedin mi? Beğen. Yakacağım buraları o derece yani başındayım. Buna bakın nece tanımları günü. İnsanlarda, insanlarda yüz gördüm. Tamam, dayı hareket edirsin. İşiniz var, sizin şeklinizi çekebilirim. Şun var, şun var dedim. Sizin şeklinizi çekebilirim. Nece bir sual değil mi? Bir necesiz? Sizi bu tarafa doğru alabilir miyiz? Necesiz? Keyfiniz necə? Hara gelsiz?
İşiniz var. Alışveriş desə biraz bekleyebilir o zaman, değil mi? Mən tanıyırsınız. Çağır, bizi keser, özümüzünkiler de yok. Bir fotoğraf çekinebilir miyiz? Dudaklarım, dudaklarımda. Künefini kaşlardı. Mənim kaşlarım. Mənim kaşlarım oxşuyur, elə bir qırıq. Kaç kere oturup konuştuk, ilk zamanlar ne hoştuk. Ateşli gamamın üstünde, erindik içimize, içimize biz. Şeklimi çekeceğim herden, gözlerini çekeceğim benden. Kalbi yaman biz çekirem. Şuna gözüme, işvesine sözüne. Gelin. Beğendim. Beğendiniz? Beğendiniz? Yaxşı ki. Çox sağ ol. Təşəkkür edirəm. Quşları çəkimdə məncə söhbəti bağlı. Nə quşlarımız? Sən çağırsan sevgilim, qaça qaça gələrəm. Sevincindən uçara, uça uça gələrəm. Sizin şəklinizi çəkə bilərik. Sizin. Duracaqsınız sadəcə, biz də çəkəcəyik. Gel gel korkma gel. Mənə çəkən deyiləm bilirsən zəniyə düş səni gözləyirəm. Gedə yox balara. Şəklinizi çəkə bilərik. Sadəcə çəkəcəyik sonra siləcəyik amma bəyənməniz lazımdır. Hə? O sen olsan bari. Sen olsan bari. Azəri qızı Günel növbəti rəsm əsərini yaradır. Görəsən şəkli çəkilən şəxs onu bəyənəcək mi? Bu qar gəl bax gör sənə oxşuyur biraz. Bəyəndin? Günel 3-cü xalını qazandı. Təşəkkür edirəm. Çox sağ olun. Cəmilə qızım, Cəmilə. Bəyəndiniz yoxsa yox? Bəyəndiniz? Niyə qorxaqdın? Ona baxmayırsınız, dizimli deyil. Bəyəndiniz. Oy, çox sağ ol. Bu da 4-cü şəkil. Salam. Xalam mənə baxmadı, sifətimə baxmadı. Duymuyordu çünkü o müzik dinliyordu. Yüreğimin yollarında tekçe senin izin var. Salam Melek'im. Size diyorum ay emi. Gelirsiniz işiniz var. Gel bu günlüğü bitsin sensizlik. Bir günlük mene bir sirli. Dünya gösterge. Sizi şeklinizi çekebilirim. Olup gidemiyorsunuz. Hele okşamıyor size. Ha, yoldaşınız icat. Biz saygı duyarıq, yoldaşlara saygı duyuruq. Mən matam da elə. Nə bilirsən, bəlkə gələcəkdə hiç sənə də həyat yoldaşı qoymayacaq ki, oxuyasan. Saçmalama. O beni öylə... O beni bir kere helə bəyənib görəcək. Ondan sonra deyəcək ki, ürəyin istədiyi kimi oxuya bilərsən. Bəlkə tut əllərindən, həzz al sevgi hisslərindən. Bəlkə yazaq gözəl bir roman, sevgidən bəhs edər. Tapdın? Tapmışam. Adın nədir? Hüseyin. Qız sənin dilini acı biber, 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 biber yandırar, odlandırar. Şəkli bəyənməsən deyə yaxşı, narahat olma. Bəyəndin? Dəqiq bəyəndin, Hüseyin. Təbii ki, mənə baxdı. Ya bəyəndin, nə istəyirsən? Yaxşı, 5. 5 alındı. Səsinə hastayım onun, bir çare kaldım. Baxım görmə, əzbərləmsən. Bir adam var. Bakışına yandım. Sesine hasretim onun. Bir çare kaldım. İllərin gizli qalan savaşı. Sən onda div idin. Sən niyə qarışqa ilə savaşırdın ki? Qarışqa gəlib div olub sənə ayaqlasın. Balaca gör bəzirdin. Adam balaca nəzir. Nazilə Səfərlini hansı Aşıq xanım şov biznesdən silmək istədi? O qadın da demişdi ki, mən səni hər yerdən çıxdanca eləyəcəm. Səni görəcəksən necə siləcəm bu aləmdə.
şərt qoydu. Ən çətin anında bütün toylarını əlindən aldı. Evimdə ağır xəstəm vardı. Bir dərman vardı, 2000 manat idi. Mən onu almalıydım. O toya ki mən gedəcəydim, o toydan o 2000 manatı alacağımı düşünürdüm. Ağlıma gəlməzdi, yəni mən ki, həftənin sonu 2000 verəcəyim var, dərman gələcək və bu toya gedəcəm. Toya 3 gün qalmış, toyun sahibi yığıb deyir ki, sən o qədər tanınmış deyilsən, amma o tanınmışdı. Mən anama demişəm, o gələcək, o da mənə şərt qoydu ki, Nazilə gəlirsən, mən gəlmirəm. O şeylər məni dəmir elədi də, döydü məni, həyat döydü məni. Həmin pulu utanmışdım deməyə ki, dərmana verəcəm. Yığmışdım Aşıq Sülfiyəni ki, evimin kırışasını bağlayıram, bir aylıq mənə 2000 verə bilərsən. Bir zamanlar at oynadıb, bugün isə şov dəftərlərindən silinən o məşhur kimdir? Qisas qiyamətə qalmır axı. O mənə silməyində olsun, özü silindi, getdi. Düşmənlərini yendikcə ən çətin anlarını yada salıb inanılmaz etiraflar etdi. Xəstəxanalarda yaşayırdım. Ara ciyərimdən 4 dəfə əməliyyat olmuşam da. Pulumuz olmuyor be, narkoz almağa. A kişi, sən nə danışırsın? Narkozsuz qara ciyərimi deşiblər gözümü görə-görə. Yəni o həyatı gəlib keçmişəm. Bibim qızlarının əyninə paltar alanını elə sevinirdik ki, gələnli köynələcək, onu biz geyinəcək. Yəni onda bizim qapımızı kim idi açan? Yəni o məqamımda, yadımda kim qalıbsa, onlara bugünəcəm qulam. Bu açıqlamaları isə örtülü dəftərləri yenidən açacaq. Qalmaqallara yanacaq töküb, ikinci dəfə alovlandıracaq. Nazilə Səfərli bu dəfə açıq kartlarla oynayacaq. Kişi meydanına girdim, tamada kişi peşəsidir. Burada da Alqayt var, burada da Pünhan İsmayıllı var. Məqsəd Aranlı var, bunlar da sözlərini demiş, indi bunların cənginə gəl keç. Allah rəhmət eləsin, Alqayt çıxdı öpürdə dedi ki, o nədir dedi, arvatlar toy aparır, bu nəslin bir kişisi yoxdur mu? Üzümə qarşı elədilər bunu. Ağalar Bayramov, Alqayt, nitqimdə qüsur axtarır. Mən əliyirlər, sanki mən toy repertuarı böyük bir qlobal hadisədir, efirə xələl gəlirmişim. İşin qaydası budur da, bir qurban atırlar, yem atırlar ortaya, müzakirə olunmalıdır. Mən həmin o qurbanam, oturmuşam orada. Dedi, mən də bir dən dedim ki, Alqayt bəlim, madəm toylarımız bugündədir, arvatlarımızı bəziyib toya niyə aparırsınız? Mən səhnədə dururam da, düz dururam, sizinkilər ki oynayır. Ən bahalı bir ləmpi taxırsınız, ən güzəl paltarı giyindirsiniz, hamı oynayır da, mən ki dururam, məni vurmaq məqsədiydi. Bu günə qədər eşitmədiyiniz etiraflara edən Səfərli, həyat yoldaşı haqqında görün nələri açıqladı. Nazilə xanım yaşadığı məhəbbət üçbucağı haqqında ilk dəfə ATV Magazin onlarla da danışdı. Yoldaşım qalxıb yuxudan tezdən, deyirəm, niyə durmusam bu saatda? Düşündüm ki, bəlkə mənə şey eləyib də, yazığı gəlib tezdən durmaq deyək ki, Nazilə qadası. O internetdə Aygün Kazımova ilə mənim şəkilimi qoyub, aç ona baxım da. Bəs mən onda onu qıskanmıyım, xeyr ola. Mənim yoldaşım illərdir Aygünün fanatıdır. Aygünün özündən yaxşı onun tərcüməyi halını bilən insan. Mənim həyat yoldaşım bir divanın olduğunu dərk eləyir, musiqi duyumu var. Niyə mən odunla yaşamalıyam, mən də duyğulu insanla yaşamalıyam. Bilirəm, çünki mən Aygünəm. Təzər gələndə başım beynim gedirdi axı, hər gün Aygün, hər gün, evdə hər gün Aygün. Mənim də 17 yaşım var o vaxtda. Mənim həyat yoldaşım narahat olubdu, Aygün niyə ağlayım? Axtarıram Aygünü şəhərin küçələrindəki, heç bir yoldaşıma bunun cavabını tapım verim. Aygünü tapdırmışam, Aygünlə danışmışam, mənim var yaşım 18. Bu adama bir sualla rahat edirdi, 88-ci ildə çay dəsgahında filan mahnı oxunanda niyə ağladın? O da belə bir mənə qəribə cavab verdi, bəlkə də xatırlayar ya sorursa. Gün neçə ildi, da mən 23 ildə ərdəyəm də. Dedi ki, hər bir qadının daxilində danışa bilmədiyi, ifadə eləmədiyi dərdlər olur və o mahnıda onu özünü tapır, belə, təxminən belə bir söz deyil. Ölüm bu dünyanın o yüzündədir, bu yüzü dünyanın güldür çiçəkdir.
yoldaşım məndən az qazanır açıqlaması isə uzun müddət mediada manşet, ağızlarda isə saqqız oldu. Həyat yoldaşın sənə bahalı hədiyələr alırmı? Həyat yoldaşın səni təəccübləndirirmi? Deyəməyəcəm ki, hə, alır. Almırsa deyəməyəcəm. Desəm, həyat yoldaşım alçaltmış olaram. O düşünər ki, almıram deyə kinayəli davranır mənimlə. Mən də real danışdım ki, mən heç nə almam. Yəni, bu adamın maaşı bu qədərdir. Övladlarına gəlincə, səmimi məşhur haqqında bu faktı bugünə qədər heç kim bilmirdi. Şairənin oğlu sən demə, aramızda dolaşır. Biri müəllimdir, bir oğlum da sizin kolleqalarınızdan da adının çəkilməsini istəmir. Sizin gördüklərinizdən biridir, amma mənim oğlum olduğunu heç kim bilmir. Aramızda da mı tanımır? Yəni, o istəmir mənim adı. Heç bir oğlum istəmir mənim adımla hallansın, tanınsın. Sabahları biri onlara deməsin ki, bir qadının hesabına gəlmişsən, anaşotuna gəlmişsən, belə deyirlər axı. Bugün ATV Maqazinin onlarla kamerasına ilk dəfə tuş gələn şairə Nazilə Səfərli özəl olaraq danışdı və çox səmimi etiraflar etdi. Bu açıqlamalar hələ çox çəkçevir ediləcək. Son nəticə, sonra isə siz tamaşaçılarında. Yəni, yaş öz sözünü deyirəm. Səni boğaram, Cavid. Boğaram səni. Nə sənəti var, nə bir şey, nə oxumağı var, nə musiqi zövqü var. Çoxu bədxax paxıl, üzdə can-can deyənlər, arxada ağzın əyər. Fikirləşirəm ki, bu olacaqdı, oldu. Peşmançılıq hissi keçirmirəm. Samir Piriyev sükutu pozdu. İndi də sənətə fikir verən yoxdur, sənətə fikir verən yoxdur. Bugün gündəmdə kimdir? Gəlin onu aparaq. Bugün gündəmdə kimdir? İfaçı həmkarlarının hansı yalanını ifşa edəcək? Hər şeydə mən aldatmaq olar, amma musiqidə, sənətdə aldatmaq olmaz. Priyevin bu sözləri kimədir? Sən məndən düşməsini eləsən, sənə nə verəcək bu? O kiniki dövrəti kənara qoymaq lazımdır. Samiri belə dilə gətirən isə şov biznesdə boş qazan kimi səs salan, onun bunun hesabına bahalı avtomobil və ev nümayiş etdirən dırnaq arası müğənnilər oldu. Onun sənəti ilə, baxırsan ki, adamın nə sənəti var, nə bir şey, nə oxumağı var, nə musiqi zövqü var. Sadəcə olaraq bir topluma hitab edən bir, belə deyək, o kütləyə hitab edən bir nəsə tutub, iki notun arasında, iki qarmoniyanın içində, vəsio, getdi. Show biznes aləmi qorxulu bir nağıldır. Burada yaxşı olan az, çoxu bədxax paxıldır. Üzdə can-can deyənlər, arxada ağzın əyər. Maskaları çıxınca, nə gündədir sifətlər. O, durğunluq yaxşayan show biznes əhlinin ələ aşağı olduğunu iddia etdi. Əvvəlki iş yoxdur. Yəni, elə bir ki, yarıdan da yarısına enib. İnanın mənim sözümü, kimsə ay nəyisə göstərir, ay göstəriş, belə boş şeylərdir. Priyev gizli saxlı heç nə qoymadı. Qaranlıq məqamlara öz həqiqətləri ilə işıq saldı. Kimsə desə ki, mən güclü pul qazanıram, yalan söhbətdir. Hamı rəsxotlarını ödəyir. Onu mən çəkdim də çəkmədim. Xalq, millət özü deyir, elin gözü tərəzidir. Onlar yaxşı bilir. Sakini Samir Piriyevi ətrafında baş verənlər sənətindən ayrı salmır. Çox çətindir. Çətindir deyinə, amma çətin olmağına baxmayaraq çalışıram ki, öhdəsindən gəlim. İfaçıdan yeni mahnı gəlir. Rus dilindədir. Bizim əzizimiz Fidan xanım Cəviyeva aid bir musiqidir. Həm sözləri, həm musiqisi. Mahnı belə adlanır. Davay poedim na Bali. Davay poedim na Bali. Я отдохнем от всех вдали, на берег моря загорать. Ах, какая благодать! Давай поедем на Бали. Боли, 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 едем. Мы
mən bu mahnını yazanda sırf Samiri nəzərdə tutmuşdum. Mahnı və sözləri də özümə aiddir. Yay üslubuna daha mənə yaxın rus dili gəldi. Mən həm Azərbaycan dilində, həm rus dilində, ingilis dilində, türk dilində yazıram. Песочный берег, легкий бриз, готов скорее мне сюрприз. Песочный замок подарит, чтоб днем горели фонари. Давай поедем на Бали, давай поедем на Бали. Bu aləmin sakit ifaçısı bu dəfə açıqlamaları ilə səs-küy yaratmağı bacardı. O ki, qaldı yeni mahnıya, onu da hər zamanki kimi siz tamaşaçıların ixtiyarına buraxırıq. Давай поедем на Бали, болит, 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 едем. Давай поедем на Бали, болит, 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 едем. Cavid Gülün El Aləm üstünə gəldi. Direktdə yazanlar kim, çöldə tanımayıb saxlayıb soruşan kim. Bir tərəfdən doğmaları, gözləri yorulublar, nə qədər desinlər. Bir tərəfdən də dostları. Yaşar Yusuf da deyir. Mən artıq əlim üzmüşəm Cavid'dən. Yaşı 30-u ötən, subaylıq sultanlıqdır deyib bekar gəzən Gül, ona olan təzyiqlərdən cana gəlib, üz tutdu ATV Magazin onlarla kamerasına. Direktdə yazanlar kim, çöldə tanımayıb, saxlayıb, soruşan kimi, niyə evlənmirsən, nə olur, problemim var. Saçlarına ağ dən düşən Cavid evlənməmək üçün o qədər bəhanə gəzdi ki, gəl görəsən. Həmkarım ondan yaşda böyük olan subay həmkarlarına baxıb özünə təsəlli verdi. Sənə baxırıq, səndən yaşlı olanlara baxırıq, hələ özümüzə ürək dirək verir ki, hələ cavanıq. Xeyli dumandır başım. Atmacalı danışan Cavid oxları çevirdi Şəhriyar Əbilovun tərəfinə. Məndən daha yaşlı olan bir namizədimiz var bizim. Onun gərək verəyə getsin sonra. Şəhriyar deyir ki, gəlin atları çəkməyək. Ona baxanda çox adam şükür eləyir. Yəni, Lenini görən adamdır. Gül bugün şir ürək yiyib deyəsən, çatan çatana bir daş atır. Bizimkilərdən qutarıb bu dəfə keçdi Türkiyənin superstarı Ajda Pekkan'a. Mən keçən il Ajda Pekkan'ın bu estetik əməliyyatının uzmanı deyirlər, ona doktor deyirlər, onunla tanış olmuşam, onunla işləyirəm bərabər. Ajda Pekkan'a nə yeni kosmetik vasitələr gəlirsə, sonra bu əməliyyat üçün nələr gəlsə, birinci mənim üzərimdə yoxlayırlar. Uğurlu keçirsə, daha sonra Ajda Pekkan'a keçir. Zarafat edilən bu. Sevməzsən, sevməm, canın sağ olsun. Cavidi belə dilə gətirən isə gözəl aparıcımız Afaq Gəncəlinin vəd verdiyi məkana gecikməsi oldu. Əslində mən 5 demişəm, indi 4 dedik. Gələr də, indi harada olsa gələcək, mütləq gələcək. Kameranı fürsət bilən Cavid Gəncəlidən də yan ötmədi. Bu sözlər iki yaxın dostun münasibətinə kölgə salmasa yaxşıdır. Zəng eləməmişəm əslində, özü zəng eləyib ki, mənə konum atdı. Deyirəm, Ayafaq buranı tanımırsa, sən burada azı bir 5 dəfə olmuşsan deyir, tanıyıram, deyir, birdən deyir, səhv getdim. Yəni, yaş öz sözün deyirəm. Çox keçmədi, məsələdə adı hallanan Afaq Gəncəli də göründü. Cavid deyəcək də keçir, bir dənə şalvarını çəkir əyinlə, köynəyini yenir, çıxır gəlir. Mən belə paltarla, maşın sürmüşəm, haradan hara. Makyaj, saç, elə bilsən hasantdır, valla qız olmaq hasantdır elə. Dəyərli adamı gözləyərlər. Cavidin mesajlarını cavabsız qoymadı. Yəni, yaş öz sözün deyirəm. Səni boğaram, Cavid. Boğaram səni. Əl sirkələdi, xəbərdarlıq etdi. Hərdən onun belə burnunu belə... Cavid! İndi mən sənə gəlib göstərərəm, elə məndən xəbərin yoxdur gəlmiş. Sən məni hələ də gözləyirsən, gözlə, sənin gözləyən vaxtın dəslində.
söhbətin şirin yerində Cavid də gəldi. Vay, gəldi. Ay Allah, gəldi. Cavid, mənə elə baxma. Ürək sözlərimi deyirsən, sən mənim dalımca da danışırsan. Amma nə qədər danışsan, sən məni çox istəyirsən, mən bilirəm. Oy, bizim SMS-lərimizi görsəz, bütün günü nə deyib əsdir? Nəyisə də, yəni öz aramızda, Bir elə baş üstə dediyim bir şey var, baş üstə. Nəsə deyir işlə bağlı, mən heç vaxt ondan soruşmuram. Deyirəm, Cavid, belə məsləhət bilirsən, deyirəm, demirəm. Deyirəm, sən məsləhət bilirsən, deyir, hə. Mənə heç nə demə, mənə yerində mən ora gəlirəm. Keçək tərəflərin bugün bir araya gəlməsinin səbəbinə, dəyərli əmkarların bugün çoxdandır planlaşdırdıqları fotosessiyanı nəhayət ki, gerçəkləşdirdilər. Qərara gəldi ki, bir fotosessiya eləyəyim, bir özümüz üçün video çarx hazırlayaq ki, ümumiyyətlə bizim tədbirlərə və yaxud da ki, məclislərə günümüz necə başlayır, necə keçir, onunla bağlı bir gözəl bir rolik və fotosessiya hazırlamışıq. İkisinin həmkar fotosessiyası, bilirsiniz ki, sonuncu fotosessiyada AFAQ-la elədiyimiz həm videosu, həm fotosu çox uğurlu alınmışdı. AFAQ-la belə deyir, qərara gəldik ki, Cavidə yeni bir həmkar fotosessiyası ilə sırf bunların aparıcılıq qismində olan marifətləri, belə deyək də, görünüşləri, duruşları, zövqləri, hər bir şeyin bu fotosessiyada göstərəcəyik. Bir araya gələn Cavid və Afaq Gəncəlini siz müğənni Yaşar Yusufun klipində də görəcəksiniz. Toy rəhmətli Məmməd Bağır Barcadarın repertuarından köhnə bir əski mahnıdır. Sadəcə olaraq buna canlanmanı biraz qlamurla verdik. Gözəl bir klipimiz çəkilir. Klipimizin rejissoru Amo. Həmişə toyda biz səhnənin önünü görürük, bu dəfə səhnənin arxasında görəcəyik. Bu toyun ən maraqlı insanların görmədiyi tərəflərini göstərməyə çalışacağıq. Başda gəlir xonça, xonçalar, gör nə gözəl toydu bu, toydu bu. Başda gəlir xonçalar, xonçalar, gör nə gözəl toydu bu, toydu bu. Qucaqlaşır qudalar, qudalar, əcəb şirin toydu bu, toydu bu. Peşəkar komanda ilə işbirliyi quran Yaşar deyir ki, bu klip digərlərinə bənzəməyəcək. Düşündük ki, maraqlı bir şey olsun. Yəni sıradan gəldi, dayandıq, oxuduq, bitdi, getdi, hər edincə elə olmasın. Biraz fərqliyi də qataq. Ay qonaqlar, tez gəlin, tez gəlin. Görünə gözəl, toydu bu, toydu bu. Qoşa süzür, bəy gəlin, bəy gəlin. Əcəb şirin, toydu bu, toydu bu. Nə deyirik? Mövsümə belə məhsuldar başlayan Yaşara biz də uğurlar arzu edirik. Klipə gəlincə isə çox keçmə. Onu da tam şəkildə Magazinlər Magazini, ATV Magazin onlarla da görərsiniz. Sevda Yahyayevanı məşhur modellə nə birləşdirir? Yahyayeva bu pozları ilə yandırıb yaxdı. Görüntülər ortaya çıxar-çıxmaz gündəm alt-üst oldu. Sevdaya nə məsələdir? Demişdik ki, qarşımıza bayaqdan haqqında danışdığımız model İqo da çıxır. Qiyabi tanıyırdım İqonu, bir model kimi tanıyırdım, amma şəxsi tanışdığım yox idi. Onları bir araya gətirən sevilən ifaçımızın yeni Keçmiş Olsun klipidir. 3-5 səz, 2 misra yetməz mənə Allah. Hər duyğum ayrı dünya yetməz mənə əsla. Bağlandım, çarəsi yox keçmiş olsun. Keçmiş olsun qəlbimə. Çox sağ ol, deyəm ki, Sədə xanım məni seçdi. Bu mənim üçün böyük uğurdu və zövqlə çalışdıq. Çox xoş oldum. Və bu klipdə tanış olduq və çox sevindim ki, məhz İqo bu bizim təklifimizi qəbul etdi. Hələ ki, çox yaxşı fikirlər alıram kliplə bağlı. Eşq ortağımsan, can yoldaşımsan, sığındığım, güvəndiyim, yaxşı ki, sən. Əslində, xanımı daha çox kaprizin olur, amma Sədə xanımda bir kaprizini görmədim. Çox rahat oldu çəkiliş. Ümumiyyətlə, bunu istəmədən, onu istəmədən elə bir səbəzlər olmadı. Çox rahat və çox bəyəndim. Bağlandım, çarəsi yox, keçmiş olsun, keçmiş olsun qəlbimə. Keçmiş olsun deyən Sevda, bəs görəsə həyatda necə? Nələrəsə keçmiş olsun deyibmi? Olub, çox olub. Sevdadan etiraflar gəlir. Həyatda rastlaşdığım, qarşılaşdığım, yaşadığım heç nəyə görə peşman deyiləm. Fikirləşirəm ki, bu olacaqdı, oldu.
peşmançılıq hissi keçirmirəm. Mən həyatda etdiyim səhvlərimdən nəticə çıxartmağı da bacarıram. Etiraflara ara verib keçirik şou meydanında baş verənlərə. Həmkarlarının Türk şou biznesinə can atdığı bir vaxtda Yəhyəyevadan tam fərqli cavab gəldi. Şou biznesinə qatılmaq mənim fikrimcə bu məncə heç ehtiyac da yoxdur. Amma xaricdə məsəl üçün işlər görmək olar. Necə ki Aygün xanım, Röya bu işləri edir. Kliplər çəkdirirlər, mahnılar oxuyurlar, verilişlərində qonaq olurlar. Amma ora müğənnisi kimi yox, məhz Azərbaycan müğənnisi kimi təmsil olunurlar orada. Bu çox gözəldir. Şəxsən mən də belə bir işlər görmüşəm, klip çəkdirmişəm. Türk rejissoru Altan Dönməz 8 il bundan öncə mənim klipimi çəkmişdi İstanbulda. Kamera orkestrına verdiyim konsertin albomu Işıq Uzu görmüşdü İstanbulda. Yəni belə işlər görə bilər, amma sırf şov biznesinə qatılmaq mənim fikrimcə bu məncə heç ehtiyac da yoxdur. Yerli şov biznesdə tutduğu pillədən razı olan ifaçı bundan sonra da öz işini doğma Bakımızda davam etdirmək fikrindədir. Bugünkü yerimdən, durumumdan çox razıyam. Bu çox böyük xoşbəxtçilikdir ki, müğənnini öz ölkəsində sevirlər. İnsanlar sevir, dinləyir. Mən bu sevgini həmişə daimi olmağını istəyərdim. Ah, bu sevda, bu sevda. Anlamadım ki, nə sevda. Nə deyir ay sevda? Niyyətin hara, mənzilin də ora deyiblər. Hələlik isə sənə yalnız və yalnız sənət uğurlar arzu edirik. Gündəmin ömrü bir həftə, ən çox da bir ay çəkir. Tamaşaçı rəğbəti isə nə gün bilir, nə də ki ay. Odur ki, əziz tamaşaçılar, biz çalışırıq ki, sizin gözünüzdən düşənləri yox, rəğbətinizi qazananları sizə təqdim edək. Hələlik isə biz gedirik. Getməzdən öncə isə əlbəttə ki, təşəkkürlərim var. Ənimdə bax gördüyünüz bu cür gözəl geyimə görə mən Nika Fashion-a dərin təşəkkürümü bildirirəm ki, bu cür gözəl geyimə təqdim edib. Əgər siz də bəyəndinizsə, onda gördüyünüz bu ünvanlara müraciət edə bilərsiniz. Növbəti təşəkkürüm Canan Beauty Center olacaq. Samirə Mustafayeva dərin təşəkkürümü bildirirəm ki, bu cür gözəl mənə makyaj eləyib və əlbəttə ki, saçlarıma görə Günel xanıma dərin təşəkkürlər. Əziz xanımlarımız, əgər bəyənirsinizsə, onda Canan yolunuzu göstərir. Bax belə, təşəkkürlər bitdi və biz sizinlə sağlaşırıq. Amma çox yox, düz bir həftədən sonra yenidən bərabər olacaq. Hələlik isə, hələlik.